gəldi. Ən orijinal təbriki kimdən aldınız? Həyat yoldaşınızdan yoxsa oğlunuzdan? Oğlumdan. Hə, həyat yoldaşı sizi təbrik eləmədi. Vay, vay, çox üzüldüm. Yox, hələ axşama çox var. Ay, sabah, axşama çox var. Artıq həyat yoldaşı sizi necə təbrik eləyir? Mənim, valla, mən yenə deyirəm, onun elə səmimiyyəti, onun xoş rəftarı mənim üçün ən böyük təbrikdir. Onda həmişə onun insanla mən artıq 28 ildir, 29 ildir ki, mən görürəm, onun xoş rəftarı həmişə mənim üçün əziz olub. Heç belə qısqancılıq zəminində davadalaş düşməyib aramızda? Olub da, təbii ki. O, elə bir əl qaldırıb sizə, düzün deyil. Döyülmüşsünüz, hə? Yox, o da döyülmək deyəndə ki, elə bil, sanki özüm gözləmişəm ki, görəsən vurarmı deyə. O da əvvəl yeni ailə quran ərəfələrdə. Bu döyülmələr tez-tez olurdu, Zülfə xanım? Yox, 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 qətiyyən. Ayda bir dəfə olurdu. Yox, yox, cəmi bir dəfə bir şillə vurub mənə, da Babəkin. O da ki, dəhşət şillə olub yanım, heç yadınızdan çıxın. Niyə Babək deyinəmişdi ki? Bilmirəm, Babəki sadəcə mən tərəf çıxmışdım, onu da xoşlanmırdı ki, yəni o deyirdi ki, həmişə uşağa, sən nə deyirsən, mən səni dəstəkləyim, sən deyəndə də, mən deyəndə də sən məni dəstəklə də ki, yəni ata düz deyir deyə. Mən gəlib elə bil buna tərəf durmuşdum ki, yox. Oğlan uşaqları həmişə anasının yanında olur, anasına daha çox meyil, çox istəyir. Onun üstündə olmuşdur ki, yəni bu düzdür. Qız amma ata. Qızanla, sinətancı qızdır. Doğru da. Ananın da, o pərdindən. Dədə-babadan beri olur. Bir şeydə var idi. Valla, mənim də ki, oğlum var. Hər ikisi can meyvəsidir. Analarınız istəyirlər. Analarınız istəyirlər. Mənim ki, qızdır. Özündən döpür, bu yüzündən döpür. Can, gəlmiyor. Allah qıza versin. Oğul ki, anadan oldu, ananın da. Demək, onda mən heç kiməm təbii. Yox, atalar yanı deyək ki, qız olsa. Yox, ama mənim də qızım var da. Mənim də qızım var.